Göstərişlər verilib ki, minimum əmək haqqının gələcək artımı ilə bağlı təkliflər hazırlansın. Az Xəbər xəbər verir ki, bu gün iqtisadi və sosial məsələlərlə bağlı müşavirədə Prezident İlham Əliyev bildirib. Bu il biz minimum əmək haqqını əhəmiyyətli dərəcədə artırdıq, 38%. Bu, böyük artımdır. 130 manatdan 180 manata qalxıbdır. Bu, 600 min insana əhatə edir. Ancaq o da həqiqətdir ki, bu rəqəm bizi heç də razı sala bilməz. Ona görə müvafiq göstərişlər verildi ki, minimum əmək haqqının gələcək artımı ilə bağlı təkliflər hazırlansın. İndi bunun maliyyə yükünü əlbəttə ki, biz qiymətləndirməliyik. Əlbəttə ki, gələcəkdə minimum əmək haqqları və pensiyalar ardıcıl olaraq artırılacaq. Minimum pensiyalarla bağlı çox ciddi qərar qəbul edildi. Minimum pensiyaların məbləği də təxminən 38%, bir qədər də çox artmışdır. 116 manatdan 160 manata qədər. Bu gün minimum pensiyasının səviyyəsinə görə Azərbaycan MDB məkanında ikinci yerdədir. Ancaq onu da bilməliyik ki, bu son hədd deyil. Əlbəttə ki, əmək haqqlarının, pensiyalarının artırılması gündəlikdə duran əsas məsələlərdən biridir. Minimum pensiyasının artırılması 223 min insana pensiya təminatını yaxşılaşdıracaq. İlham Əliyev çıxışında bildirib.